Bana cu xalqın toluşuna nəvizeydi ərəfə də soru uraxına çoşanbaşavi qiley mərasim dəvnidən bey kuleyid vot edən. Kul sıxani toluşa zıvana da veyə məna hastışı. Çavana da qileyən kutuq qədəli məna bey. İm mərasimi vey qədimə rişon işəsdi. Qədimə insunun ku jıqı qiley bova hast beki şərməndə qıvvun və zəmini hücum qardaşını bən. Bu insanın jimoni vacib və neymətun xarab kardaşın be avun bana dü, qərəz, hilə, tars, məkir, təkəbbür, bədvində əməlun insanın arada de pebulu kardı roy dönüyü bə zılmut və sardi qər kardaşın be. Bəşəriyyəti ki ın baloku xilas kardı ro xıdu haft qıla xeyrməndə frişdə və zəmin nazil qardışı. Əvun, insunun arada mərhəmət, şəfqət, xəşəniyyət, utaş, zü və qudrətşun bərqərar qardı. Xıdavandı aləmi, əm haft qıla müqəddəsə frişdun və zəmin vəqəndiyədə çoşanbarüc bi. Əm hadisə bəpiş, şərməndə qıvvun məqlub bin. Əvun, bə düm okurin, şəvun kütuh, rujun, doruz bin. Həmənə vaxtın ki, insanın ım rüji de şoy şıdmanı qeyd kardıdan. Hətta qədimə vaxtın bənə ım idi pişvazi və həmənə haft firişdə şərəf kanasori uraxına haft qıla çoşan başavi idəkin. Zərdüşdi dini nümayəndun ısıtan ım adəti davam kardıdan və həmənə firişdun qəmbər vətidən. Çəməkü qəmbər qudamanumən həmənə sıxanı küpə qətəbə. Əsətnə rücünə də Azərbaycan Respublikada kanasori uraxına mangi çoğula çoşanbaşavi itkar dedən. Amma toluşun əksərən iqlə uraxına çoşanbaşavi de yola təntənə və əzəməti dəvnidən. Çox ki, həmuna rücü toyq darşidə, har ailə üçdə suadə haft qıla utaşəku əsən oda. Müxtəlif məzmunun da dəvu və xəyə sıxanun handi-handi həmuna utaşəkuyun səpə üçdəni şududan. Otaşəkun haft qıla be və haft qıla firişdə ehtirami ifadə. İslam dini bərqərar be və pişən, İran zəminədə jimun qarda xalqın həmişə ım adətun icra qardaşını. Moskvadan ım idə mərasim de təntənə qeyd bedə. Fərəh varda hol ki, həmuna tədbir edə Moskva toluşunan iştirak şun bedə. Toluşa mədəniyyəti, folklori, musiqi və mətbəxi nümunan və cəmiyyəti nümayiş qardırlar. همیشه من دیش به هم